Bir qayda olaraq çəkilişlər aparanda həmişə operatorda, reportorda çalışır ki, çəkilişlərdə kadrlar əsməsi düzgün olsun. Amma iş orasındadır ki, biz bu dağa elə bir istiqamətlə gedirik ki, burada əsməmək, kadrın əsməməsi mümkün deyil. Yolumuz Kəlbəcər istiqamətdədir və artıq bir saatə yaxın ki, biz durmadan hələ ki dağlara çıxırıq və bu istiqamətdə məhz hər gün yolların açılması üçün bu istiqamətlərdə buldozerlər, traktorlar yolları açmağa çalışır və açır da. Və bir qayda olaraq bu yollardan bizim hərbçilərimiz istifadə edir. Təbii ki, Kəlbəcər istiqamətində, Vəng istiqamətində getmək üçün məhz bu ərazilərdən keçib gedirlər və ərazidə də artıq qışın ab havası ağıllı başda hiss olunur. Hər qalxdığımız metr bizə göstərir ki, getdikcə hava sərtləşir və belə bir şəraitdə bizim döyüşçülərimiz burada və buradan qabağda belə xidmət aparırlar. Məqsədlərimizdən biri Xudavəng məbədinə getmək, orada məhz Albanudin kilisəsi ilə bağlı olan bir sıra məqamlara mütləq toxunmaq, ondan başqa əgər şərait və imkan yaransa Kəlbəcər, Kəlbəcər ətrafı ərazilərdə də çəkilişlər aparmaqdır. Hər halda mənim aləmimdə gedəcəyimiz yerlərdə bizim üçün kifayət qədər maraqlı tarixi məqamlar var. Bu istər məbədlərlə bağlı olsun, istər məscidlərlə bağlı olsun, fərq eləməz. Amma fakt faktlığında qalır ki, məhz gedəcəyimiz yerdə vaxtıkən düşmən Alban Udin məbədlərini özdünküləşdirmişdi. Və hal-hazırda bizim Udinlər ora gedir və bütün bu tarixi ədalətin bərpa olunması üçün elə orada əlindən gələni edəcək. Atəşkəs dövründə bu ərazilərdə ən yaxşı halda Sibir postu deyilən yerə qədər gedib çıxmışdım. Birinci Qarabağ müharibəsi zamanı bu ərazilərdə ən qanlı döyüşlər getmişdi. Məhz Ömər aşırımının ən yüksək nöqtəsinə qalxana qədər əraziyə nəzər salanda başa düşmək olurdu ki, bu dağlarda döyüş getsəydi, bizim itkilərin sayı 2783 yox, qat-qat çox ola bilərdi. 3500 metrlik yüksəklik, soyuq, külək, şaxta və düşmənin qayalara pərçimlənmiş atəş nöqtələri. İtkilərimizin qarşısını alan 10 noyabrda imzalanan bəyannamə oldu. Ömər aşırımının pik nöqtəsinə qalxana qədər ərazini iki hissəyə bölmək olardı. Bizim tərəf və o tərəf. Biz tərəfi tanısam da o tərəfi ilk dəfə idi ki, görəcəkdim. 27 ildən sonra ilk dəfə müxbir ayağı aşırımın o tərəfdə dəyəcəkdi. İlk dəfə idi ki, Kiçik Qafqazın Murov silsiləsində yerləşən Azərbaycanın Kəlbəcər rayonu Göygölə birləşdirən mühüm dağ keçidini işğaldan azad edilmiş tərəfini real formada görə biləcəkdi. Bu, bizim ordunun açdığı qələbə yolu idi. Bu yolla indi biz gedə bilirik. Qələbə yolu ilə. Kəlbəcərin ərazisində daxil oluruq. Bu gördüyünüz yerlər hamısı var. Hündürlüklərə baxanda tanımadığınız yerlər ola bilər, amma bütün bunların hamısı mənim hələ o vaxtlardan yadımdadır. Murov istiqamətidir, güzgün üstündə yerləşirik və indi aşağı düşdüyücə Kəlbəcər ərazisinə daxil olacaq. Vaxtilə məhz bu istiqamətlərin, bu ərazilərin hamısı düşmənin nəzarətində idi. Bizdən bir balaca qabaqda, əks tərəfdə onların mövqeləri idi, amma indi onların hər bir yerində bizim ordudur. Müəyyən nöqtələrdə bizim ordumuz yanır və İləri getdikcə də bizim silahlı qüvvələrin harada dayandıqlarını şahid olmaq mümkündür. Bu ərazilər hamısı bizim nəzarətimiz altındadır. Dekabrdır, hava soyuqdur, şaxtanı dərhal hiss eləmək olur. Düzdür, belə baxanda yüy yumuşaq giymiş, yüngü giymiş, yan məhsinə qalsa qalındır. Və mənim sizinlə yadıma düşdüm. Amerika astronavtı Neil Armstrong o aya birinci dəfə enəndə demişdi ki, bu birinci adımını həyatında demişdi ki, bu insanın atdığı balaca bir addım, amma insaniyyət üçün çox böyük, nəhəng bir addımdır. Mənim ayağım bəlkə də birinci dəfədir Kəlbəcərə dəyir. Hə, həqiqətən birinci dəfədir Kəlbəcər torpağıda mənim ayağım dəyir və bunun bizim üçün baba ayaqlardır. Və bizim üçün bunun nə qədər böyük məna kəsb elədiyini məhz ayağım Kəlbəcər torpağına dəyəndə başa düşürəm. Düzdür, bunu isar eləmək üçün hansısa bir sözləri tapmaq çox çətindir. Amma başa düşəndə ki, qəbul eləyəndə ki, Kəlbəcər bizdədir, bunu sadəcə olaraq hiss eləmək lazımdır. Hər bir şəxs söhbət adi Kəlbəcərdən getmir. Bakılı olaraq mən də Kəlbəcərli kimi burada bunu sadəcə olaraq hiss eləyirəm. Mütləq gəlib Kəlbəcər torpağına ayaq basmaq lazımdır, mütləq.
Prezident Ali Başkomandanın qətiyyəti, iradəsi bizə imkan verdi ki, bugün Kəlbəcər ərazisinə ayaq basaq. Ömər aşırımını keçən kimi Kəlbəcər ziyarətimiz başladı. Əslində qalsa bu bizim üçün müqəddəs bir zəvvarlıq idi. Dinindən asılı olmayaraq istər xristiyan udilər, istərsə də müsəlmən müşahidçi və müxbirlər Kəlbəcərə gəlişi təkcə Alban Apostol Kilisəsinə aid Xudavəng məbədinə ziyarət deyildi. Bu həm də Azərbaycanın böyük bir hissəsinin bizə qayıdışı və bizim bura qayıdışımız idi. Ömər aşırımına aşan kimi ilk olaraq diqqətimi ərazi cəlb etdi. İlk fikrim də bu idi. Burada döyüşmək çox çətin olacaqdı. Aşırımı tədricən aşağı düşdükcə, erməni xislətinin nə olduğunu başa düşmək elə də çətin deyildi. Yol kənarında minaların varlığı barədə hərbçilər bizi xəbərdar etmişdi. Nəzərə alaq ki, bura işğal altında olan ərazilər idi. Düşmən 10 noyabra kimi özününkü saydığı əraziləri belə minalayıb. Qar örtüyü təmizləmə işlərini çətinləşdirir. Bu səbəbdən yoldan bir addım belə kənara çıxmaq təhlükəlidir. 3500 metrlik yüksəklikdən 2000 metrə düşdükcə tamam başqa təsviri görmək olur. Düşmən ərazilərdə əli hara çatıbsa iri ağacları qırıb aparıb. Yol kənarında əzgil, itburnu, alma ağaclarına rast gəlmək olur ki, bu da torpağın bərəkətliyindən xəbər verir. Əbəs yerə 1-ci Qarabağ müharibəsinə qədər Azərbaycanın cənub rayonlarından olan maldarlar Kəlbəcəri özlərinə yaylaq seçməmişdi. Yol kənarında kəsilmiş ağac peyzajlarını yandırılmış və sökülmüş evlər tamamlayır. Düşmən ordusunun dayaq məntəqələri və batalyon qərargahları isə ümumiyyətlə partladılıb. Eləcə də dağ çaylarının üstündə olan kiçik stansiyalar yandırılıb, içindəki avadanlıqlar sökülüb. Evlərə isə ümumiyyətlə baxmaq olmur. Lüt divarlar yol kənarında nə vaxtsa kəndin olmasından bir uza verir. Aşağı düşürük, saat 12 az qalıb. Yekdil qərar və maşından enirik. Kəlbəcər istiqamətdə getdiyimiz bir anda saata baxdıq və dərhal bəlli oldu ki, artıq 12-yə 2 dəqiqə qalıb. Və məhz ona görə dərhal maşını saxladıq və maşını saxlayandan sonra hamı maşında olanlarımızın hər biri dərhal maşından düşdü və saat 12 olduğuna görə hamımız həmin məqamda şəhidlərin xatirəsini ehtiramla yad edirik də hal-hazırda. Kəlbəcər istiqamətindəyik, Kəlbəcərin torpağındayıq və məhz düzdür bu torpaqda, bu torpaqları biz itkisiz, atəşsiz, döyüşsüz aldıq. Amma o demək deyil ki, bu torpağa görə şəhid qanı tökülməyib, əksinə. Məhz bu torpağa görə, ümumiyyətlə Qarabağa görə şəhid qanı çox tökülüb. Və bütün bunların hamısını nəzərə alaraq, elə saat 12 anım məqamı və bir dəqiqəlik sükut. Allah bütün şəhidlərimizə rəhmət eləsin, valideynlərinə, yaxınlarına səbir diləyir. Allah rəhmət eləsin. Torpağın altı da sərfətdir, üstü də deyəndə məhz Kəlbəcər nəzərdə tutulub. Ötəri nəzər saldıqda belə Kəlbəcərin nə dərəcədə sərfətli ərazi olduğunu başa düşmək mümkündür. Şaxtalı havanın təmizliyini dərindən nəfəs alan kimi hiss edirsən. Bakı havasına alışan insan üçün bu elə də asan deyil. Amma azad Kəlbəcərin havasını hiss etmək üçün hətta boğaz tutulsa belə dərindən nəfəs almaq lazımdır. Vəng kəndinə yaxınlaşırıq. Kəlbəcər ziyarətimizin daha bir məqamı. Alban Apostol Kilisəsinin müqəddəs Xudavəng məbədi. Bu məbəd udilər üçün xüsusi önəm daşıyır. Tək Kəlbəcər ərazisində 35 Alban məbədi var. Daş kəsən Gədəbəy ərazilərində olan Alban məbədlərini hələ ki saymırıq. Maraqlısı odur ki, yol boyu gedəndə ermənilərin Vəngə qədər iki məbədi dağıtdıqlarını şahid olmaq mümkündür və bu yol gedəcək hər bir şəxs bunu görəcək. Xudavəng Alban məbədinə gəldikdə isə ermənilərin bu kompleksə bağlı saxtalaşdırma siyasətini ilk məqamlardan görmək mümkündür. Hətta Azərbaycan dili Wikipedia səhifəsində Xudavəng məbədi barədə məlumatlar belə saxtalaşdırılır. Zəvvar udilər maşından enib dini mərasimlərini həyat keçirməyə hazırlaşdıqları vaxt
mən ermənilərin saxtalaşdırma siyasətinin izlərini axtarıram və tapıram. Məbədin giriş qapısında olan löfə erməni, rus və ingilis dilindədir. Elə ilk cümlədə saxta məlumat. Bu məlumatı oxuyanda çox böyük bir məlumat var burada. Bu məlumatı oxuyanda görürsən ki, hər cümləsində bir yalan tapmaq mümkündür. Çünki bu ilə bağlı mən hətta bizim udinlərlə də danışanda bəlli oldu ki, həqiqətən də burada ümumiyyətlə məlumatlar hamısı faktiki olaraq tarixlərindən tutmuş adlarına qədər hər bir məlumat burada yalandır. Saborna Çerkov Arzu Xatun və Arzu Xatun güya vaxtı ilə güya Aterk knyazi Vaxtangın həyat yoldaşı olub və Arzu Xatun bəlli məsələdə Arzu Xatun bu ümumiyyətlə heç ermənilərə xas olmayan ad, münasibət, müraciət formasıdır və güya məs Arzu Xatunla da bağlı burada müəyyən məqamlar var, yerlər var, güya onun burada bastırılması, onun şərəfinə burada hansısa bir yerlərin, tikillərin olması ilə bağlı hətta burada belə məlumatlar yazılır. Tarixinə baxanda hətta belə 12-13-cü əsrlər güya vaxtı ilə 12-13-cü əsrlərdə Aranşahik Vaxtangyan knyazi tərəfindən güya tikilib. Ondan sonra yenə də Arçaq məsələləri burada tez-tez gözümüzün qabağında tez-tez belə hallanır. 1224-1211 və məhz bu məbədin 1211-ci ildə tikilməsi ilə bağlı ermənilər iddia edirdilər. Amma fakt hər halda yenə də məlumatları alanda bəlli oldu ki, söhbət ümumiyyətlə 1211-1200-ci illərdən getmir və gedə də bilməz. Məbədin daşlarına nəzər salanda belə görmək mümkün idi ki, xaç daşları sonradan manastırın divarına həkk edilib və bunu görmək, anlamaq üçün mütəxəssis olmaq lazım deyil. 4-6-cı əsrləri əhatə edən məbədi ziyarət etmək üçün udilər Qəbələ rayonundan gəlmişdilər. Zəvvarlarımızın yolu çətin olsa da, hər bir Azərbaycanlı kimi onlar həm də ona görə xoşbəxt idi ki, ziyarət missiyası məhz onların üzərində düşür, bunu onlar həyat keçirməli, Alban Apostol Kilisəsinin bundan sonra da işğaldan azad olunmuş ərazilərdə yaşayacağını onlar təmin etməli idi. Bu missiya hər birimizin də çinindədir. Tolerantlıq və multikulturalizm özünü məhz belə məqamda biruzə verir. Hansı dinə qulluq etməsindən asılı olmayaraq bir-birimizə kömək edir, ziyarətimizin uğurla keçməsi üçün əllərimizdən tuturuq. Udilərin ətrafında olanlar onlara hər bir köməyi göstərməyə çalışır. Əsas, udilərin ziyarətinin onların ürəyincə olmasıdır. Xristiyan udilər dini ayinlərə həyat keçirərək dualar oxuyub şam yandırırlar. Həyata keçirilən hər bir ayindən sonra xristiyan qardaşların simasına yayılan təbəssüm belə düşünməyə əsas verir ki, ziyarətimiz baş tutub. Kəlbəcər ziyarətimiz qəbul olsun. Allah rəhmət eləsin şəhidlərə, qəni-qəni rəhmət eləsin. Məsələn, onun qanı hesabında biz bugün gəlmişik Kəlbəcərə, doğma deməli bizim vətənə. Kəlbəcər bizim üçün elə belə yer deyil. Kəlbəcərdə çoxlu qədim Alman məbədləri var. Bu məbədlərin mirvariləridir burada. Biz bugün Xudavəng məbədə gəlmişik, məbəd kompleksinə gəlmişik. Gəlmişik, deməli, Respublikan Alban Udi Xristiyan İcmanın bir Alban kilisəsinin bir dini varislər kimi yolda olan biz o vəziyyəti gördük, yolda olan o dağıntıları gördük, yolda olan o ağaçları kəsməyə, yolda olan dağıntıları görəndə adam nətər ağlamağı tuturdu, gör nə günə salmışlar, gözəl bir məkanı, mənzərə bir yeri erməni faşistlər nə günə salıblar. Amma buna baxmayaraq, bugün bu çətinliyə baxmayaraq, biz gəldik Kəlbəcərə, gəldik doğma Kəlbəcərə. İşğal olmuş, 30 ilə olmuş işğal ərazidə, amma burada tək söhbət torpaqdan, tək burada rayondan, regiondan getmirdi. Burada olan qədim Alman məbədləri 200 ilə yaxın işğaldaydı, əsirdilər. Və bu əsrdən biz bunu çıxartdıq və gəldi ibadət elədik, birinci addım elədik. İlk ziyarətlə Kəlbəcər yolunu açdıq. Bu yolu bizim üçün Ali Baş Komandanın əzmi və ordunun rəşadəti açıb. Ömər aşırımından keçdik. Kəlbəcərə aparan ən çətin yoldan. Amma yol nə qədər çətin olursa olsun, əsas nəticədir. O da göz qabağındadır. Kəlbəcər bizimdir, Qarabağ bizimdir. Din və dilindən asılı olmayaraq biz Azərbaycanlıq.